Proqram Medianın İnkişaf Agentliyinin və Audio-Vizual Şuranın dəstəyi ilə hazırlanmışdı. Çəkilişdə göstərdiyi dəstəyə görə Müdafiə Nazirliyinə minnətdarlığımızı bildiririk. Onları bura toplamalıyıq. Hərbi bilikləri, fiziki güclərini, ruh yüksəkliyini artırmalıyıq. Oldu. Hər biri bir ordu sırasına qatılacaq. Hər həftə biri bizlə bir sıralarda olub, eyni səngərdə duracaq. Kimlər seçiləcək? Ən güclülər. Şərtlər? Cəsarət, dözüm, güc və vətənə sevgi. Tapşırığı icra eləyin. Oldu. Bakı, 2025-ci il. Temperatur 32 dərəcə. Sıravi ulduz təlimlərə qatılmaq üçün deyilən nöqtəyə gəlir. Amma bu an onu bura gətirib çıxaran rabitə vasitəsi sıradan çıxır. Ulduz qonaq ətrafa göz gəzdirir. Ətrafda isə heç kim və heç nə yoxdur. Bir ansa Rəsulun gözləri qarşısında onlar peyda olur. Gördüyün kadrlar film deyil. Bu reallığın özüdür. Onlar iz qoymadan gəlir. Həyatı bahasına belə olsa, tapşırığı yerinə yetirər. Bu fəaliyyətlər ümumilikdə çox çətindir. Buna zaman, illər, aylar lazımdır ki, bu fəaliyyətlər daha da təkmilləşdirilsin. Sanki bir anlıq özümü onların içində hiss elədim. Qarabağ! Azərbaycan! Rəsul Əfəndiyev, müğənni. Doğum tarixi 23 sentyabr 1984-cü il. Gözləyirdim ki, mənə bir zəng gəlsin. O da oldu. Zəng gəldi və heç bir söz demədən mən razılaşdım və sevərək də gəldim bu layihəyə qoşuldum və gəlməyimə də çox xoşbəxtəm. Formaları gördüm və dedim ki, hə, məni bu günləri çox maraqlı, şərəfli, həm də çətin bir yol gözləyir. Ondan ilk növbədə döyüşçülər üçün vacib olan hərbi formanı geyinməsi tələb olunur. Formanı geyərkən o sadəcə bir paltar geyinmir. Üstündəki forması ona məsuliyyəti və özünə güvənini xatırladır. Ümumiyyətlə, bugün sıravi ulduzumuz bizimlə birlikdə günün nizam qaydasına uyğun olaraq bütün fəaliyyətlərdə basqın, pusqu, axtarış, qarşı qoyma, bina əməliyyatı və silahla davranış qaydaları, bütün bu fəaliyyətlərdə bizlə iştirak edəcək. Sıravi ulduz artıq hazırdır. Bircə qalır onlardan biri olmaq. Bunun üçün o təlimlərə qoşulacaq. Elə ilk təlim də silahla tanışdıqdır. AK-74M silahı fərdi silah olub, düşmənin canlı qüvvələrini məhv etmək, yüngül kiçik serial texnologiyalarına atış atmaq və atış mövqelərinin üstün olmaq məqsədi ilə nəzərdə tutulmuşdur. Avtomat iki cür
sökülür. Bir, natamam sökülmə, bir də tam sökülmə. Tam sökülmə zavodda olur. Biz indi hal-hazırda burada silahın natamam sökülməsini danışacağıq. Silahın hal-hazırda üstündə 1P76 cihaz var, onu çıxardacağıq. Silah bu vəziyyətdə qalır və silahı götürüb 45 dərəcə bucaq altında birinci maqazin çıxır, göstərilir. Qoruyucu aslı silah dolu və boş olduğu yoxlanılır və silah açılın sonra yenə əksinə 45 dərəcə çevrilir. Birinci silahı açılır lülə qutusunun qapağı. Sonra ikinci çıxır qaytarıcı mexanizm. Sonra çıxır çaxmaq çərçivəsi qaz borusu ilə birlikdə. Bu təlimdə əsas məqsəd silahın iç strukturu, hissələri və onları necə təhlükəsiz və sürətli şəkildə ayırıb birləşdirməkdir. Sonra çıxır qaz borusu. Sonra kondensator. Sonra isə sümdə çıxır. Və silah gördüyünüz kimi natamam sökülüb. Və silah indi təzədən olduğu kimi yığılır. Birinci taxılır sümdə. Sonra taxılır kondensator. Sonra qaz borusu. Sonra İkisi bir çaxmaq, yerdə. bəli, çaxmaq çərçivəsi qaz borusu ilə birlikdə. Sonra qaytarıcı mexanizm. Sonra lülə qutusunun qapağı. Sıravi Ulduz hər bir hissəni diqqətlə öyrənir. Görək bu diqqət ona müsbət nəticə verəcək. Təzədən silah boş olub yoxlanılır. Sonra qoruyucu bağlanır. Mağazin. Sonra döyüşçü Ulduz qonağa göstəriş məqsədi ilə sürətli şəkildə silahını öncə söküb, daha sonra isə yığmağa başlayır. O vaxtı bəlkə də biraz uşaq idik, indi gənc idik. O vaxtı o qədər də o hissləri keçirə bilməzdik. Amma bu günləri mən onun nə qədər əzəmətli olduğunu hiss elədim. Mən o bizim bilirsiniz ki, 2-ci Qarabağ müharibədə nə qədər cəsurluqla, şərəflə bizim ordumuz döyüşüb. Sanki bir anlıq özümü onların içində hiss elədim. Daxilən onlarla bərabər idik. Ruhən onlarla birlikdə idik, amma sahəmiz ayrı olduğuna görə onların içində ola bilmədik həmən anlarda. Amma bugün mən onu artıq elə özümdə hiss elədim ki, orada mən də var idim. Bu götürülür belə 40 dərəcə, hə? 45 dərəcə. 45 dərəcə, bəli. Maqazin çıxarılır. Maqazin. Göstərilir. Açılır. Yoxlanılır, elə Hə, çevir. çevirdik. Bu vəziyyətdə. Çıxır. Baxınız. Bu lülə qutusunun qapağı. Qaytarıcı mexanizm. İkisi bir yerdə sıxılır bunlar. Çaxmaq çərçivəsi. Yox, birinci bunu Hə, tam açmaq lazımdır. O boşluğa var orada. Bu sonra çıxır. çıxır kondensator.
alıram. Bismillah. Belə idi də. Güzel. Getir arkadaşlar. Bunu atıyoruz buraya. Güzel. Takmak ters kalmış bir yere. Bu vəziyyətdə saxlayırsan. O altındakı İlk cəhdində çətinliklər yaşasa da səbirli olur və nəticədə bu mürəkkəb prosesi uğurla Onu, tamamlayır. yox, bu sıxılır qabağa. hə, Bu vəziyyətdə olur. tamam. Bunu Belə sıx qabağa saxla. Qaytarıcı mexanizm taxılır. Sonra löpçünün qapağı. Bu boşluğa oturmalıdır. Gözü. Kesildi. Qoruyucu bağlandı. İhtiyacı elə də Bu onun özünə olan inamını daha da gücləndirir. Bu da nəticə. Davranış qaydası olsun, istər silahın sökülməsi, yığılması, bu proseslərdə həqiqətən də fəal iştirak elədi. Çalışdı ki, nəsə öyrənsin və bu bizim üçün də çətinlik yaratmırdı. Mən belə deyərdim, fəaliyyətə baxsaq, ilkin olaraq fəaliyyətlər rahatdır və təməl hərəkətlərdir, bazı hərəkətlərdir ki, bu fəaliyyətlərdə mən 10 üzərindən 8 bal verərdim. Silah açıb sökməkdən başlayanda artıq dedim ki, bu cür cəngavərlərin yanında eləyə bilmirəm sözünü belə ümumiyyətlə dilə gətirmək olmaz. Nə qədər bacarırsansa onun artığını eləməlisən. Onlar da sağ olsunlar məni belə çiyinlərini aldılar və bərabər bu etapları keçdik. Gördüğün kadrlar film değil. Bu reallığın özüdür. Onlar iz koymadan gelir. Hayatı bahasına belə olsa tapşırığı yerinə yetirər. Bu fəaliyyətlər ümumilikdə çox çətindir. Buna zaman, illər, aylar lazımdır ki, bu fəaliyyətlər daha da təkmilləşdirilsin. Sanki bir anlıq özümü onların içində hiss elədim. Qarabağ! Azərbaycan! Bu mərhələdə Sıravi Ulduz silahla necə düzgün şəkildə hərəkət eləməli olduğunu və atəş açma qaydalarını öyrənir. Sizə silah haqqında ilkin məlumatlar verildi, artıq anlayışımız var və əsas vacib olan amil odur ki, biz açış balqonuna gələn zaman və silahı qəbul edən zaman və təhvil verən zaman silahımızın dolu və boş olmasını yoxlamaqdır. Silah bu vəziyyətdə tutulur, daraq çıxılır. göstərilir, boş, qoruyucu açılır, çatma çərçivəsi çəkilir, baxıldı, artıq silahımızı hədəfə yönəldiririk və atışımızı aparırıq və qoruyucunu bağlayırıq. Bu mütləq şəkildə icra olunmalıdır. Yoxlanmaq üçün. Bəli. Daimi qoruyucu bağlı vəziyyətdə qalır və heç bir zaman silahı, yəni yoldaşımıza yönəltmirik. Atış üçün vəziyyətlərimiz müxtəlif cürdür. Ümumiyyətlə, ayaq üstə, dizi üstə uzanaraq atış üsulları var. Ümumiyyətlə, atış üçün vəziyyət ayaqlar çiyin bərabərində aralı, silah daimi bu vəziyyətdə və dizlər yarım büklü, bel bir qism və artıq hədəf dedikdə sol qolumuz, yəni hədəf kiçiltmək üçün yarım büklü və əlimiz bir qism öndə. Bunun məqsədi silahımızın daha az təpəsinin, yəni çox təpəsinin qarşısını almaqdır. Və bu qayda artıq atışımızı apara bilərik. Nişanı Yəni, düz almaq üçün. Bəli.
nişanı düzəltmək üçün və silaha tam hakim olmaq üçün. Komandiri ona hərəkət qaydalarını, silahını necə idarə eləməli olduğunu və döyüş sahəsindəki mövqeyini necə tutmalı olduğunu izah eləyir. Düşmən bizə ön istiqamətdən də yəni yanaşa bilər və arxa istiqamətdən də. Ona görə düşmən artıq silah bu vəziyyətdə, düşmən önünə dedikdə artıq hədəfə atışımızı aparırıq və düşmən geridə dedikdə artıq biz arxa istiqamətdə atışımızı aparırıq. Düşmən öndə. Düz. Bəli, bəli. Çönmə necə idi? Çönmə sadəcə bu ayağınız gəlir bu birisinin yerinə. Amma aşağıdan gətirirsiniz. Silah var, atdınız, hədəfdəsiniz. Çönəndə silah gəlir. Mən bu qardaşların içində olanda mən onun o qədər də ağırlığını hiss eləmədim. Yəni ağır olsa belə, mən də onlar gücündə idim. Belə deyək. Bu boşluqda qalsın. Bu vəziyyətdə dayanırsınız. Düşmən öndə. Artıq baxır hədəfə, atışımızı aparırıq və düşmän arxada dedikdə silah çəkilir və hədəfə yönəlir. İlkin olaraq onu qeyd etmək istəyirəm ki, yəni bizim İsrail ulduzumuz bizi yormadı. Həqiqətən onun öyrənmək arzusu, istəyi və bütün fəaliyyətlərdə öz əksini tapdı və bu bizi daha da özünü bizdən biri kimi görmək istəyi, arzusu həqiqətən də bizim işimizi asanlaşdırdı. Rəsul hər bir tapşırığı mükəmməl yerinə yetirmək istəyir və hər dəfə buna bir addımda yaxınlaşır. Bu təlim onun həm fiziki, həm də psixoloji olaraq döyüş sahəsində nə qədər hazırlıqlı olduğunu ölçür. Bu tam son tək-təkdir. Bu artıq avtomatik. Maqazin taxırsınız. Hədəfə yönəlir, zarafət edirsiniz. Sıravi ulduz hər bir addımda diqqətli və soyuqqanlı olur. Möhkəm çəkin. Aşağı salın. Hə, aşağısı, tam aşağı salırsınız. Hə, indi tam aşağıdadır. Tam aşağıda. Hə, indi İlk dəfə atəş açarkən diqqətli və soyuqqanlıdır. Nəzərə alsaq ki, o bu yaxında da atəş açıb. Ova getmişdik, bu şovuna. Amma o tüfənglə bu tüfəngdə fərq var. Yəni bu avtomatdır. O da ov tüfəngidir, amma yenə də silahdır. Atəş açdıqdan sonra qrup şəklində sinxron şəkildə atəş açmaq təliminə başlanılır. Bir yerdə, bir məqsədlə atəş açmaq. Bu, bir döyüşçünün ən vacib bacarıqlarından biridir. Gündüz atçılığında olmuşuq, gecə atçılığında olmuşuq. Mən pexotada olmuşam. 20% də olsa, o yəqin ki, əskərlikdə olduğuma görə bu günləri komandir də bayaqlar vurguladı ki, biraz götürmə qavramağım var. Yəqin ki, oradan gəlir. Sıravi ulduz bu təlimdə də peşəkarlıqla iştirak eləyir. Komandirinin hər bir sözünə diqqətlə qulaq asır, təkrarlayır və nəticədə bu tapşırığı da uğurla tamamlayır. Qardaşlar o hissi ruhu verdilər mənə, o ağırlıq olmadı. Olmadığına görə də silah ağırlığında hiss eləmədim. Yadırğamışam, biraz zaman keçib, biraz ağır gəlirdi onu saxlamaq. Bir də ki, onun özü davranışları var. Hansı halda aşağı sala bilərsən, hansı halda 45 dərəcə
qucağında olmalıdır. Biraz onları unudurdum, ona görə biraz ağırlıq düşürdü olma. Amma bacardım. Baxırdım, hər zaman deyirdim ki, yəqin ki, burada nələrisə kəsirlər. Yəqin burada müəyyən fikslər var, müəyyən montajlar var. Çünki onları eləmək digər layihələrdə baxmışam sizin. Onları eləmək mənə kino kimi gəlirdi ki, yəni ki, bunu bir ulduz, bir sənətçi bunu eləyə bilər. Hər bir işə daha həvəslə, daha istəklə yanaşması mən deyərdim ki, 10 üzərindən 8 balla qiymətləndirmək olur. O düşünür ki, bu təlim onun üçün gün ərzində keçəcəyi ən ağır təlim idi. Amma yox, bu hələ başlanğıcdır. Bundan sonra biraz dərindən nəfəs dərmək olar. Doğrudan da xoş yorğunluqdur. Tam səmimi deyim ki, belə təsəvvür eləmirdim. Kənardan baxmaq bizim üçün həm xoşdur, həm də bəzən asan gəlir. Ki, mən də eləyərəm. Sağ olsunlar qardaşlar. Kömək elədilər mənə. Onlarla bərabər mən də özüm balaca göstərə bildim. Alındı mən də. Halal olsun sizə. Vallahi. Komandir onları bir əraziyə toplayır. O, döyüşçülərə strategiyanı izah eləyir. Yoldaşlar, bugünkü əməliyyatlar haqqında sizə məlumat vermək istəyirəm. Bugün biz basqın, pusqu, qarşı qoyma və bina əməliyyatı işləyəcəyik. İlkin olaraq qeyd etmək istəyirəm ki, ümumiyyətlə basqın nədir, pusqu nədir, bunların hansı xüsusiyyətləri var, prinsipləri hansılardır və bunlar haqqında qısaca məlumat verəcəm. Basqın ümumiyyətlə düşmənin məhv etmək, dağıtmaq, əsir götürmək və düşmənin silah və texnika ləvazimatlarını ələ keçirmək məqsədi ilə düşmənə həmlə etmək və planlı geri çəkilmə əməliyyatıdır. Və burada məqsəd sırf düşmənin hər hansı bir mövqe obyektini ələ keçirmək deyil, sadəcə həmin ərazidə mürəkkəb bir prosesi yerinə yetirməkdir. İlkin olaraq bilmək lazımdır ki, basqının məqsədi nədir? Basqında məqsəd əsasən düşmənin mövqe və obyektlərini məhv etmək, düşmənin əlində və ərazisində olan əsirlərimizi xilas etmək, düşmənin şəxsi heyətini, silahını, təchizatını məhv etmək və ələ keçirmək və düşməni daimi təzyiq altında saxlamaq. Əsas məqsədimiz bunlardır. Əsas prinsipi istər basqın, istər pusqu fəaliyyətlərində olsun, əsas prinsip burada qəfilliyin gözlənməsidir. Koordinasiyalı qarşılıqlı əlaqələrin qorunması və şiddətli hücum, sadə planlama və geriyə çəkilmə planlamasının hərtərəfli olmasıdır. Və mürəkkəb fəaliyyətləri həmin ərazidə daha tez və cəld şəkildə, səssiz bir şəkildə icra etməkdir. Və əsas xüsusiyyətləri isə planlama və hədəf bölgəsinə yaxınlaşma istiqamətləri və mürəkkəb bir məhdud görmə şəraitində fəaliyyəti icra etməkdir. Və istər pusqu fəaliyyətində olsun, istər basqın fəaliyyətində olsun, bu fəaliyyətlərin uğurlu olmasına səbəblər kəşfiyyat məlumatlarının olması, hərtərəfli planlamanın olması və mütəmadi məşqlərin keçirilməsi. Kəşfiyyat məlumatları olmadan hər hansı bir basqın və pusqu fəaliyyəti icra oluna bilməz. Və planlama mütləq şəkildə olmalıdır və mütəmadi olaraq basqın eləyəcəyimiz obyektə, əraziyə uyğun olaraq mövqe seçilməli və həmin ərazidə mütəmadi olaraq məşqlər aparılıb, səhvlər aradan qaldırılmalıdır.
ən problemli səbəblər atışın düzgün idarə olmamasıdır və planlama zamanı qabaqcadan silahlar müəyyənləşdirilməli, hədəflər seçilməli və silah sektoruna düşməyən istiqamətlər və düşmənin bizə hücum edə biləcəyi, manevr eləyə biləcəyi istiqamətlər istiqamətləndirilmiş minalarla tutulmalıdır. Və komandir düzgün mövqe seçməlidir, mühafizə qrupları düzgün yerləşdirilməlidir. Bütün bunlar bir puskunun uğurlu nəticələnməsinə səbəb olacaqdır. Və puskunun uğursuz olmasına səbəb olan amillər var ki, bunlar səs, işıq intizamının düzgün aparılmaması, silahların nasaz olması və rabitə vasitələrindən gələn səslər, şəxsi heyətdən gələn səslərin düşmən tərəfindən eşidilməsi, bütün bunlar fəaliyyətin uğursuz olmasına səbəb olacaq. Gördüyün kadrlar film değil. Bu reallığın özüdür. Onlar iz qoymadan gəlir. Həyatı bahasına belə olsa, tapşırığı yerinə yetirər. Bu fəaliyyətlər ümumilikdə çox çətindir. Buna zaman, illər, aylar lazımdır ki, bu fəaliyyətlər daha da təkmilləşdirilsin. Sanki bir anlıq özümü onların içində hiss elədim. Qarabağ, Azərbaycan! Bizim təlimimiz oldu. Artıq orada mən fokuslandım. Yəni ilk gəldiyim an biraz ayrı cür idi. Amma o formanı geyinəndən sonra, artıq qardaşlara qoşulandan sonra, onların cərgəsində olanda, burada mən onu hiss elədim ki, burada həm maraqlı, həm çətin. Sağ olsun komandirlər də bizi başa salırdılar. Öyrədirdilər, nəyi nətər eləmək lazım idi. Bura o qədər də deyim ki, yəqin mənə görə biraz azaltmışdılar təlimin, biraz gücünü. Amma o maşın deyilən bir şey var ha. Bax, orada mən artıq onu hiss elədim ki, bərk dur gəlirəm. Sıravi Ulduz və yoldaşları hərbi avtomobillə irəliləyərkən heç gözləmədikləri bir anda puskuya düşürlər. Bu an Rəsul çətin anlar yaşayır. Bu barədə də şərh eləməyi unutmur. Sürücü orada belə balaca bir yer vardı. Açdı dedi ki, möhkəm durun. Onda bir dənə qəşəng belə tərk etdi məndə. O boyda böyük maşınla nə bilim Rusnoy dartmaq. Onun içində o tərəfə yenilənmək. 7 nəfər mənə tutmuşdu belə ki, qardaş narahat olma. Biri oradan deyirdi ki, onu bu tərəfdən tut, biri buradan deyirdi, silahı belə tut. Amma maraqlıydı da, oradan da bilirsən, biri var ki, o səs, o partlayış, bilirsən ki, məsəl üçün müharibədəsən və yaxud da haradasa ola bilər. Amma bilmirsən də haçın. Bir də var ki, bu təlim, biz artıq bilirik ki, birazdan bizi o gözləyir. Maşından düşəndə, indi bizi izləyən tamaşaçılar da deməsinlər ki, çünki mən burada biraz haqqa girmiş olaram da, olur. Təkrar mənə görə müəyyən çəkilişlər oldu. Çünki mən onlar ola bilmərəm axı. Çünki onların işidir bu. Zaten hər gün bu işin içindədirlər.
Qardaşların biri maşından düşməyə göstərirdi mənə. Elə rahat göstərir o 3 metrdən oppanmaq aşağı. Ki burada heç bir şey yoxdur. Belə dayanırsan, silahı belə götürürsən, belə eləyirsən düşürsən. Mən belə yadımda qalmadı. O nə də düşdü, nə də qalxdı. Amma maraqlıydı. Bax, orada elə bilirdim ki, doğrudan atıram. Yəni, atmaq atırdım, amma doğrudan düşməm vurur. Biri mənə demişdi ki, gəl dalımca, gedirdim dalımca. Deyirdim, bu tərəfə vuranda sən də bu tərəfə vur. Ki, birdən buradan kimsə atar. Belə də, düzün deyim də mən. Yalan niyə deyim ki? Qonağımız Hücum Yarım qrupunda yer almışdı və o fəaliyyət zamanı həqiqətən də İstər geri çəkilmədə, sürət baxımından, yəni bizim orada yoldaşların mütləq şəkildə geri çəkilməni sürətli etmələri üçün ən önə qonağımız düşdü və o fəaliyyətdə həqiqətən də öz cəhdini, bacarığını ortaya qoydu. Suda 10 üzərindən 9 balı qiymətləndirildi. İndi isə sıra son əməliyyatdadır. Bina əməliyyatının məqsədi şərti terrorçuları məhv eləməkdir. Şərti terrorçuların isə məqsədi binanı nəyin bahasına olursa olsun əldən verməməkdir. Komandir əməliyyatın planını ümumi şəkildə açıqlayır və hər bir döyüşçü bu əməliyyatın gedişatında səhv eləməmək üçün diqqətlə qulaq asır. Pusqu ümumiyyətlə nədir? Düşmənin gözləmədiyi yer və vaxtda gizli mövqedən atılan basqın tipli hücumdur. Ümumiyyətlə pusqular hazırlıq səviyyəsinə görə iki cür olur. Bunlar yaxın hazırlıqlı və hazırlıqsız pusqu. Hazırlıqlı pusqu artıq hər tərəfli planlama var və düşmənin say tərkibi, kəşfiyyat məlumatları tam olaraq bizdədir və fəaliyyət icra olunur. Hazırlıqsız pusquda isə döyüş anında artıq düşmən haqqında kifayət qədər məlumatımız yoxdur və ani anda təmas yarandıqda fəaliyyət icra olunur. Məsafəsinə görə də pusqular ümumiyyətlə iki cür olur, yaxın və uzaq pusqular. Yaxın pusqular ümumiyyətlə əl qumbarası məsafəsi pusqulardır ki, bunlar 50-75 metr. Uzaq pusqular isə artıq 200, 300, 400 metrə yaxın pusqulardır ki, bunlar uzaq pusqular hesab olunur. Yaxın pusqularda məqsəd, yəni qəti nəticə almaq üçün artıq biz orada düşmənin əsir və yaxud hər hansı bir vacib sənədlərini ələ keçirmək məqsədi ilə atılır. Uzaq pusqularda isə sadəcə düşməni ləngitmək, düşmənin döyüş əzmini, düşmənə psixoloji təsir göstərmək məqsədi ilə atılır. Hər iki tərəfdən atışma başlayır. Qalib olan tərəf kim olacaq? Bax, bu sual altındadır. Partlayışlar, atışmalar və şərti terrorçularla qarşıdurma zamanı onlar bir-birlərinə etibar eləyərək döyüşürlər. İsrail Ulduz və döyüş yoldaşları qrup şəklində şərtli terrorçuları məhv eləyir. Lakin bu əməliyyatın uğurla başa çatması üçün bizim gördüyümüz kimi bir neçə dəqiqə sərf eləməyiblər. Bunun üçün onlar illərlə təlim keçirlər. Orada girəndə orada daşlar yığılmışdı belə, dağınıq daşlar idi. Orada da dedilər ki, biraz ehtiyatlı ol, çünki o hər an aşa bilər də, zədə xata ala bilərdi. O da maraqlı idi. Mən məsələn elə şey görməmişdim. Mən elə şeyləri kinoda görmüşəm, çəkilişdə görmüşəm. Qarabağ müharibəsini biz izləyəndə məsələn televiziyadan belə görmüşəm də, yəni həyatda görməmişdim. Çox maraqlı idi. Çox ekstrem bir hisslər keçirirdim orada. Əlimdə silah, içi dolu. Girən kimi bir dənəsini vurdum. Girən kimi. Qara paltarlı idi.
Sıravi Ulduz komandirinin rəhbərliyi altında şərti düşməni məhv eləyir. Onun döyüşdəki soyuqqanlılığı və hər bir addımda göstərdiyi dəqiqlik bu əməliyyatı uğurla başa vurmağa gətirib çıxardır. Maşında getməkdir, yəni ola bilərdi. Yəni çünki çox sürətlə gedirdi, həm dərə-təpə idi, orada onun çönməyi, yəni xəsarət almaq olardı. Amma ona baxmayaraq, eyni də o bina əməliyyatında. Bilirsiniz ki, mən tez-tez efirlərə çıxmıram. Yəni proqramlar maraqlı deyil. Yəni gizlətməyək də, mənim üçün maraqsızdır artıq. O pavilyonlar, o rənglər, eyni suallar, eyni yanaşma. Yəni mən burada zədə də alsaydım, heç nədən narahat olmazdım ki, sabahları məni hansısa bir veriliş gözləyir və yaxud da hansısa bir pavilyon gözləyir, orada olan çəkilişimiz gözləyir. Bura hamısından artıq idi. Bütün bu əməliyyatlar bitəndən sonra Sıravi Ulduz bir daşın üstündə oturur. O dərindən nəfəs alır. Keçirdiyi gərgin anları bir anlıq düşünür. Üzündəki ifadə həm yorğunluq, həm də qələbə hissi ilə doludur. Dövlətimizin, respublikamızın vətəndaşı olaraq, necə ki, 2-ci Qarabağ müharibəsində könüllü olaraq yazılmışdıq, sadəcə olaraq ola bilər yaşla bağlı bizə dedilər gözləyin, amma bunu mən səmimi deyirəm. Yenə də olarsa, bu hərbi forma o qədər insanda ruh yüksəkliyi yaradır ki, vallahi elə bilirəm ki, bu günlərdə lazım olsa, əlimizdən gələn qədər, təbii ki, onlar kimi bizim gücümüz deyil, hərənin öz sahəsi var, amma bacardığımız qədər onların yanındayıq. Qonağımızın ilk, belə deyim, bu təlimlərdə iştirakını nəzərə alsaq, yəni qənaət bəxş hesab etmək olar. Çünki həqiqətən də bu fəaliyyətlər ümumilikdə çox çətindir. Yəni buna zaman, illər, aylar lazımdır ki, bu fəaliyyətlər daha da təkmilləşdirilsin. Və bu fəaliyyət üçün 10 üzərindən 7 bal vermək olar. Bayaqları komandir deyəndə ki, sən qavramağın yaxşıdır, mən onu özümdə bilirəm. Yəni bir rəsul olaraq da bilirəm ki, hə, mən hara qədərəm, nəyi bacarıram, nə. Amma mənim xoşuma gəldi. Niyə? Çünki bizi izləyən bir çox uşaqlar da var, gənclər də var, indi balaca əskərlər böyüyür. Onlar qoy sənət adamlarını, şair olsun, bəstəkarı olsun, müğənnisi olsun və yaxud da digər bir tərəfli görməsinlər. Qoy onların içində olan o hərbiyə, torpağa, dövlətə olan o sevgisini görsünlər. Burada elə bir ab-havadır ki, bu layihə mənə elə gəlir ki, 10 nəfərin ikisinə o hissi sala bilər. Ki, məsəl üçün, mən rəsula oxşuyum, ya və yaxud da mən musiqiçi olmaq istəyirəm, amma eyni zamanda onu ola bilər ki, o fikirdən döndərsin. Bu kimi hisslər onlarda onu oyatsın ki, məsəl üçün, mən gedim olum tankist, mən gedim olum hərbiçi, nə bilim, polis və digər sahələrdə. Yəni, eyni, hələ hamı çıxan deyir ki, gedim olum rəssam, nə bilim, nə. Belə bir kimi şeylərə görə çox alqışlayıram, sevinirəm bu layihənin olmasına. Yenə dediyim kimi, birinci zənginə dedim ki, hə, mən orada özümü həm xoşbəxt istəyirəm, həm də görürəm. O özünü yoxladı. Özündə yeni gücü sanki kəşf elədi. Verilişimizin əsas məqsədi isə Sıravi Ulduzun döyüşçü olma yolundakı inamını, səbrini və cəsarətini artırmaqdır. Bu yalnız bir hərbi təlim deyil, bu həyatın özüdür. Qarabağ, Azərbaycan! Gələn həftə eyni vaxtda görüşənə qədər gözünüz Xəzərdə olsun.